Koronavirusla mübarizə apardığımız bir müddətdə son günlərdə yayılan xəbərlər hər kəsin təşvişə düşməsinə səbəb olub. Belə ki, əksər xəbər saytları 29 aprel 2020-ci il tarixində dünyaya asteroidin düşəcəyini və bu asteroidin bəşəriyyəti məhv edəcəyini bildirirlər. Bugünkü videomuzda sizlər üçün bəzi insanların səsləndirdiyi bu iddiaları yox, bu asteroidin real olub-olmamasını araşdırdıq. İki il fəlakətləri ilə gəldi. Zəlzələlər, yanğınlar, koronavirusu dərkən, indi isə dünyaya asteroidin düşəcəyi xəbəri gündəmə bomba kimi düşdü. Hələ 2020-ci ilin birinci rübünü tamamlamadığımıza baxmayaraq, hər kəs yüzüllər ərzində baş verəcək fəlakətlərin 3 ay ərzində baş verdiyini deyir. Dünyanın bir çox ölkələrində baş verən şiddətli zəlzələlərlə yanaşı, meşə yanğınları da bir çox heyvan və insan tələfatına səbəb oldu. Zəlzələ və yanğın fəlakətlərinin təsirindən yavaş-yavaş uzaqlaşarkən, Çinin Wuhan şəhərindən ortaya çıxan və 3 ay ərzində dünyanın demək olar ki, bütün ölkələrinə yayılan koronavirus 130-dan çox ölkədə görüldü. Ölümcül bir virus olan koronavirusun xüsusilə 40 yaşdan yuxarı və xroniki xəstəliyi olan insanlarda ölümcül nəticələrə səbəb olduğu bilinir. Amma ki, videomuzun əvvəlində də qeyd etdiyimiz kimi, bugünkü mövzumuz bu fəlakətlərlə bağlı yox, aprelin 29-u dünyaya düşəcəyi iddia olunan asteroid haqqındadır. Tarix boyunca insanlar dünyanın hansısa deyilən tarixdə yox olacağına inanırdılar. Məsələn, 1037-ci ildə dünyanın yox olacağını deyirdilər. İnsanlar yerin orbiti olan ayın dünyaya düşəcəyini və ahirətin olacağını deyirdilər. Amma həmən tarixdə heç bir hadisə baş vermədiyinə görə bu fəlakətlər 1584 və 1604-cü illərdə gözlənilirdi. 1666-cı il oldu, amma yenə də dünyada heç bir hadisə baş vermədi. 1700-cü illərdə insanlar Yupiterin dünyaya yaxınlaşacağını, bu səbəbdən dünyada bir çox fəlakətlərin olacağını və dünyanın yox olacağını deyirdilər. 1900, 1967, 2000, 2001-ci illərdə Nostradamusun proqnozlarına əsaslanıb yenə də təşvişə düşdülər. Hələ 2012-ci il bilirəm ki, yadınızdadır. Bir çox insanlar dekabr ayında dünyanın sonunu gözləyirdilər. Amma göründüyü kimi heç bir hadisə baş vermədi. Bircə insanların təlaşa düşməsinə səbəb oldu. İndi isə deyirlər ki, 29 aprel 2020-ci il tarixində dünyaya asteroid düşəcək və bütün bəşəriyyət yox olacaq. Amma ki, burada təlaşa səbəb yoxdur. Niyəmi? Çünki 1998 OR-2 adı verilən və 4,1 km ölçülərdə təxmin edilən asteroid dünyaya yaxınlaşacaq. Amma düşmə təhlükəsi ilə üz-üzə deyilik. Çünki NASA-nın açıqlamasına görə, asteroid dünyadan 6,3 milyon kilometr uzaqlıqdan keçəcək. Yəni ki, dünya ilə ayın arasında olan məsafədən 16 qat uzaqdan keçəcək. Asteroidin dünyaya düşməsini qoyaq bir qırağa. Bu hadisənin heç dünyadan gözlə görmək belə mümkün olmayacaq. Sosial şəbəkələrdə bəzi insanlar bu görüntüləri paylaşaraq, Nigeriyada aprelin 29-u düşəcək, asteroidin bir parçasının düşdüyünü deyirlər. Bu görüntülərdə görünən çuxur, asteroidin düşməsi nəticəsində yox, onun altında olan kömür mədəninin çökməsi nəticəsində yaranıb. Bilmirəm, amma niyə insanları boşu-boşuna bu qədər təlaşa salmaq istəyirlər? Və bununla göründüyü kimi, burada təşvişə düşmək səbəbsizdir. Çünki ahirət gələndə gəlirəm deməyəcək. Ahirətin baş verəcəyi vaxtını heç kim, heç bir texnologiya bilmir. Bunu yalnız Allah bilir. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.